Hətta Lavrov açıqlamasında bildirdi ki, Laçın yolu üzərində, Laçın dəhlizi üzərində hər hansı bir nəzarət gömrük buraxılış məntəqəsinin qurulmasına söhbət gedə bilməz. Niye? Sen kimsin? Bəli. Baba sen birinci Rus üçtərəfli bəyanatı imza atıp İlham Əliyev, Paşiyan ve Putin, Putin. düzdür mü? Bəli. Sen kimsen ki bu cür bir beyanat verir? Bak, düşmancılık budur da. Sümeramların eliyle oradan müxtəlif Aydın mesela keçə bilər, düşmancılık budur da. Ben bəli. Deyirəm onlar Qarabağı bizden kopartmak istəyirlər. Yani Ermənilər imtina edirlər Rusiyayla müttəfiqlikdə. Onda bunlar öz əlində bütün ağırlıq mərkəzini Qarabağa salmaq istəyir. Ona görə Azərbaycan bu məsələdə çox ciddi şəkildə müqavimət göstərməlidir və Qarabağın tezliklə Azərbaycan suverenliyinə qaytarılması ilə bağlı. Baxın, Azərbaycana gəlib belə bir bəyanat vermək nə deməkdir? Bəli, Azərbaycanda, Bakıda. Bakıda belə bir bəyanat vermək ki, o yolda Azərbaycanın heç bir nəzarət necə ola bilməz? Ermənilər bizi verib beynəlxalq məhkəməyə. Beynəlxalq məhkəmə Azərbaycanın üzərinə öhdəlik qoyub ki, orada təhlükəsizlik təmin edəcək. Mən orada nəzarət buraxılış məntəqəsi qurmadan o beynəlxalq məhkəmənin qərarını necə icra edə bilərəm? Bəli, yazıb ki, heç bir keçid məntəqəsinin yaradılması nəzərdə tutulmayıb. Faktiki olaraq... Yox, sən mən öz ərazimdə keçid məntəqəsi yaradım. Bu nəzərdə tutmayıb. Yox, sən nəzərdə tutmayıb. Sən kimsən? Sən mənim suveren ərazimdə nəyi necə edəcəm, necə müdaxilə eləyə bilərsən? Sən kimsən ki? Deyir ki, şübhələri texniki vasitələrlə aradan qaldıraq. Qətiyyən elə bir şey yoxdur. Nəyə görə mən sənin texniki vasitələrə inanmalıyam? Nəyə görə? Sən bizə düşmənsən, sən bizə dost deyilsən ki, mən sənin, hı. Sən deməli nə təklif edirsən, Azərbaycan dövlətinin əleyhinə təklif edirsən, Azərbaycan xalqının əleyhinə təklif edirsən. Rusiyanın maraqlarını müdafiə edir. Rusiyanın yox, hətta bugün ermənilər onunla dal dörməyindən baxmayaraq, Lavrovun əgər bir aparat olacaq, beynini oxuyaq, baxacaq ki, onun beynində hələ də erməni məhəbbəti var, özü də ermənidir. Hələ də o ermənilərin Rusiya düşmənçiliyinə baxmayaraq, erməniləri müdafiə edir. Bunu açıq şəkildə bilmək lazımdır. Burada diplomatik oyun oynamağın heç bir mənası yox. Pribaltika Respublikaları bizdən də kiçikdirlər, bizdən də zəifdirlər. Hamısı Rusiyaya qarşı net mövqelərini qoyublar ortalığa. Gürcüstan net mövqesini qoyub ortalığa. Ermənistan Rusiya Azərbaycana gələndə güya böyük bir siyasətçidirlər bunlar. BMT-də müzakirələrə gedib iştirak eləmirlər. Nə bilim orada qaçıb gizlənirlər, burada qaçıb gizlənirlər. Azərbaycan dövlətini aparıb Afrikanın ən kiçik və geridə qalmış heç adını da Azərbaycan halkının 90%'ini eşitmədi dövlətlərinə bir sayədə çəkilməsinə imkan yaradırlar. Bu da bizim ən böyük diplomatik uğursuzluğumuzdur. Qardaşım, sən səs vermədə iştirak gir, iştirak elə, tutaq bir tərəf qal, ən azı. Sən nəyə görə, ümumiyyətlə, səs verməyə girmirsən? Özü bu birinci dəfə deyil, bu Rusiya ilə bağlı, bunu da Avropa, Amerika bizə bağışlamayacaq. Dəfələrlə Azərbaycan bu səs vermələrdə iştirak eləmir, ardıcıl olaraq. Bu da onu göstərir ki, bu bir siyasi xəttdir. Öz aləmində Rusiya dəstəkdir, gizli bir dəstəkdir, amma bunun Rusiyaya heç bir xeyri yox. Rusiya bu müharibədə nə qədər uzun müddət iştirak edəcə, bir o qədər Rus dövləti məhv olacaq. Rusiya dəstək olan yeganə xətt Türkiyənin tutduğu xəttdir məncə bugün. O dəstək deyil. Rus, dəstək Türkiyə, daha doğrusu vəziyyətdən Türkiyə çıxarmaq üçün. Elə bir mövqe tutur ki, sülh müqavilələri danışığı olsa, vasitəçi olsa ən azı, məsələn biri var, düşmən olar Rusiya ilə, vasitəçi ola bilməz. Türkiyə o vasitəçilik statusunu saxlamaq üçün bir də Rusiya ilə dünya arasında müəyyən əlaqələri baxmayaraq ki, zərur əlaqələri var ki, formal olaraq onlar qadağan olunub, amma faktiki əlaqələr, məsələn, taxılın daşınması. Ukraynanın taxılın da büyüsü, bunu Türkiyə elədi. Eləcə də Rus qazının və neftinin Türkiyə üzərindən dünyaya çatdırılması. Baxmayaraq ki, qadağan elə bilər ki, amma müəyyən ehtiyac var. Ona görə də Türkiyəni, hətta Türkiyənin bu mövqeyinə Avropa və Amerikada razıdır. Aydın. Bəs son olaraq Biden də səfər elədi, böyük bir dəstək verdi, Ukraynaya yeni silahlar göndərilir. Bütün bunlar prosesi dəyişəcəkmi? Baxın, Şoygunun belə bir bəyanatı var, dünən verib. Ukrayna-Rusiya müharibəsinin nəticəsi Avropanın Ukraynaya verdiyi silahların xarakteri nasıl olacaq? Hansı silahları verəcək? Elə silahlar verər ki, cəbhədə ciddi bir dəyişdirmək olmaz. Elə silah verə bilər ki, Ukrayna demək olar ki, qısa müddətdə müharibəni başa çatdırır. Burada söhbət nədən gedir? Məsələ burasındadır ki, əgər Avropa və Amerika Rusiyanın bir az da zəifləməsini istəyirsə, Amerika Türkiyə, Ukraynaya ciddi silahlar verməyəcəklər. Uzağa gedən silahlar, böyük dağıdıcı gücü olan, məsələn F-16-lar və s. Yox əgər Ukrayna, Amerika və Avropa istəyəcəksə ki, Rusiya zəifləsə də salamat qalsın, parçalanmasın, dağılmasın, onda Türkiyə, Ukraynaya güclü silahlar verəcəklər ki, Rusiyanı vursun, çıxarsın Ukraynasını. Çünki bu müharibə Ukraynadan çox Rusiya üçün təhlükə nəticələr gətirəcək.
kim çatdı necə ifadə edəcək? Ukrayna itirə biləcəyini itirib zaten. Ukraynanın burada itirə biləcəyi heç bir şey yoxdur. Əvvəla Ukrayna burada qazanır niyə? Bütün dünya dövlətləri tərəfindən dəstəklənir. Bütün dünya dövlətləri tərəfindən hər cür maliyyə, iqtisadi, hərbi dəstək alır və Ukrayna xalqı artıq əvvəlki Ukrayna xalqı deyil. Öz dövlətinin, öz kimliyini dərk eləmiş bir xalqa çevrilib.